Salam dostlar, Binə qəsəbəsində Uşaq evinin yaxınlığında 160 km marşrutun yolundadır. Çox yaxın. Saat yarımda belə bir 8 daş küçədə gözəl bir evimiz çıxıb satışa. Evimizin kombisi, su bakı, Pazvalına da giriş burdandır. Həyətinə bir dənə maşın rahat daxil ola bilir. Bu evimizin həyətidir. Gəlin evin içərisində də tanış edeyim sizi. Girən kimi geniş belə koridorumuzdur. Sağ tərəfdə mətbəximizdir. Gözəl bir mətbəxdir. Solda belə qonaq otağımızdır. Gözəl təmir olunub evimiz. Bu bir yataq otağımızdır. Bu ikinci bir yataq otağıdır. Sanitasyon üzerimiz bir yerdədir. Evimizin qiyməti 65 min real alıcı indirim olacaq.